Hamıya salam olsun. Milli Məclis Azərbaycan Konstitusiyasına görə hakimiyyət orqanlarından hansı ki hakimiyyət 3 yerə bölünüb, qanunverici orqandır. Amma yaranan gündən üz qarası olaraq qalıb və hər dəfədə zaman-zaman müxtəlif müstəqil fikirli insanlar tərəfindən müxtəlif adlar almışdır. Məhz 2012-ci il məqaləsinin linkini atacağım. Bir vaxtı yəni onun köşe yazılarını çox oxuyurdum. Zamin Hacı adlı bir jurnalist var. Məncə Yeni Müsavat qəzetində hələ də işləyir. Və o, deməli, 2012-ci illərdə Milli Məclisi Hərəmxana adlandırmışdı. Və həmin dövrlərdə İlqar Məmmədov da zoopark, Zərdüşt Əlizadə isə zoosirk demişdi. Bu günlərdə isə Gündüz Ağayevin bir karikaturasına rast gəldim, dəhk gəldim. O isə Milli Məclisi Milli Beşik adlandırır və hamısının da dediklərində doğrular var və bu doğrular Milli Məclisin tam da tablosunu verir. Hətta o zaman 2012-ci illərdə məqalədən də görəcəksiniz ki, Milli Məclisin deputatları imza toplama kampaniyası aparırlarmış ki, bax bu üç adamı məhkəməyə versinlər və hətta orada Avropa Komissiyasının üzvü Nelli xanımın da münasibəti var və o bildirir ki, yəni ki hər bir kəs bu sözü deyə bilər. Hətta deyir Avropa parlamentinə hansısa jurnalist hərəmxana deseydi, yaxud zoopark deseydi, biz bu məsələni Avropa parlamentində müzakirəyə qoyardıq ki, nəyə görə bizə zoopark deyiblər? Yəni biz nə etmişik ki, zoopark deyiblər? Bizdə isə həmişə əksi olubdur. Və indi isə həmin Milli Məclis, Milli Beşik səviyyəsinə düşübdür. Hərəmxana sözü də düz idi, çünki ora kiminsə arvadı, kiminsə qızı, kiminsə bacısı, kiminsə saxladığı qadın. Yəni ancaq onlar düşə bilər bizim Milli Məclisə və Hərəmxana demək də qəbahət deyildi. Əksinə tam da onluğa vurmuşdu Zamin Hacı. Zoopark, zoosirk deyən, yəni İlqar Məmmədov və Zərdüşt Əlizadə də düz demişdi. Çünki oradan çıxmayan sözlər, oradan çıxmayan hərəkətlər, hətta o dövrlərdə deputatların çoxu gəlmirdi, heç oturmurdu orada. Bir nəfər 10 nəfərin düyməsini basardı ki, səs vermə zamanı. Və indiki dövrdə isə gənclərdən tutmuş biz hamının yatdığını görürük. Çünki İlham Əliyev Milli Məclisə kimləri deputat seçir? Hansı ki ona sədaqətlə xidmət edən insanları bu cür ödülləndirir, yəni mükafat verir və onlar müəyyən işlərdə işləyib ona sədaqətlə xidmət ediblər. İndi də Milli Məclisə istirahətə göndərir, çünki Milli Məclis heç bir iş görmür. Sadəcə yığılırlar ora, prezident nə göndəribsə onu imzalayır, səsə qoyurlar, imzalayırlar və sonra da sessiyalar, yaz, payız sessiyalarında sonra da gedirlər evlərinə. Orada çoxu hələ yatmağa da gəlir. Amma burada bir nüans da var. İlqar Məmmədov vaxtilə Milli Məclisə zoopark dedi. Özü isə bu il parlament seçkilərində deputatlığa namizədliyini irəli sürdü. Amma nə o, nə Natiq Cəfərli seçilmədi. Erkin Qədirli yenə də ikinci halda seçildi. Çünki Erkin Qədirlinin bir elə bir belə deyək, təsiri yoxdur nüfuz dairəsi. Ha, mən demirəm ki, savadsız adamdır. Hər kəs az çox müəyyən savada malikdir. Amma Erkin Qədirli danışanda şəxsən mən özüm heç nə başa düşmürəm. Çünki insan nə qədər çox bildikcə o qədər sadə danışır. Əgər insan bir özü bir şeyi anlamırsa, onu başqasına da çatdıra bilmir, gəliz danışır. Bizdə isə illər boyu, tarix boyu elə bilmişik ki, gəliz danışan insan savadlıdırmı? Yox, savadlı insan elə bil ki, nə qədər dərin bildikcə o qədər sadə danışır. Mən də çox qəribə müxtəlif sözlər işlədə bilərəm öz nitqimdə. Mən də o sözləri bilirəm, amma bilirəm ki, mənim xalqım böyüməlidir. Onu böyütmək üçün, onu maarifləndirmək üçün ona nüfuz edən dildə danışmaq lazımdır. Və Erkin Qədirli həm də belə deyək, Facebook-da belə mübarizə aparmırdı. Bir adam bir şey deyən kimi küsüb gedirdi. Yəni saqqalı çocuğu, balaca çocuğu, infantil çocuğu orada oturtdurmağa icazə veriblər ki, çünki onun parlamentdə Milli Məclisə ziyanı yoxdur. Amma Natiq Cəfərli, İlqar Məmmədov yaxud müəyyən müstəqil fikirli insanlar düşsə və bir gün ola bilər, hər şey ola bilər. Çünki bizim ölkədə
nə sosial vəziyyət, nə heç bir sahə, yəni təhsil, mədəniyyət, ümumiyyətlə hər bir sahə batıbdır və get-gedə də sosial vəziyyət çətinləşir və belə bir təhlükəli, yəni hər an hər şey ola biləcək bir dövrdə İlham Əliyev hansısa kiçik də olsa, hətta ona loyal tərpənən, hətta onunla dialoga gedən partiya, yəni real partiyasından da ora üzvləri qoya bilməzdi. Yaxud da Tural Abbaslını istəyirdi ki, arvadı, qaynatası, hətta gəlin deyirdi, qaynana da namizədini verməyə hazırlaşır və Tural Abbaslıya da orada ailə fraksiyası yaratmağa qoymadı. Vaxtı ilə 2005-də Müsavat Partiyası müsavat qrupu yaratmışdı 5 nəfərdən. İndi də Tural Abbaslı ailə fraksiyası istədi və bu qədər yəni hakimiyyətə İlham Əliyevə sədaqətlə müxalifətdə xidmət edən Tural Abbaslını da qoymadılar. Çünki elə bir vəziyyət yarana bilərdi ki, o müstəqil deputatlar digərlərinə də təsir göstərərək mühəm çətin bir dövrdə artıq prezident də İlham Əliyev də çox çıxılmaz duruma düşdüyü an Milli Məclisin onu impeachment etmək hüququ var. Yəni, onu hakimiyyətdən kənarlaşdırmaq hüququ var. Əgər kimsə ayağa qalxıb, onu devriyəndə bu olur dövlət çevrilişi. Bu, hüquqa və qanuna zid hadisə sayılır. Ancaq qanuni sayılan, yəni formal da olaraq, de facto da olaraq, formal sayılan Milli Məclis isə hüquqi bir qərar çıxara bilər. Milli Məclis prezidenti vəzifəsindən uzaqlaşdıraraq məhkəmə qarşısında qoymaq vəzifət hüququ var. Yəni, impeachment etmək hüququ var. Konstitusiyadan həmin maddəni oxuyuram, 95-ci maddədir, hansı ki orada Azərbaycan Respublikası Milli Məclisinin həll etdiyi məsələlər və orada 12-ci bəndə əsasən Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin təqdimatına əsasən Azərbaycan Respublikası Prezidentinin impeachment qaydasında vəzifədən kənarlaşdırılması, yəni Konstitusiya Məhkəməsinin təqdimatı ilə Milli Məclis Prezidenti vəzifəsindən kənarlaşdırıb, hətta məhkəmə qarşısına qoya bilər və İlham Əliyev də axmaqsa deyil ki, axmaq olsaydı 21 ildir hakimiyyətdə qala bilməzdi. İndi də Putin getməzsə, yaxud möcüzə baş verməzsə, o hələ də hakimiyyətdə qala bilər. Amma hər ehtimala qarşı hər şeyi qarantiyaya alır. Və həmişə də özünə müxalifət müstəqil deyənlərdən, güya mübarizə apardıqlarını deyənlərdən bir addım öndədir. Məncə, bəlkə də bir addım yox, üç addım öndədir. Hələliksə edəcəyimiz şey isə ən gözəl laylaylarımızdan birini öyrənib, o laylayı çalaq ki, Milli Məclisdə oturanlar daha şirin yata bilsinlər. Və Tanrıdan da arzum budur ki, elə bir möcüzə olsun ki, Azərbaycan xalqının oyanmasına təkan versin, amma artıq kin, nifrət, qərəz, intiqam hissi ilə oyanmasın, bilgi və sevgi hissi ilə oyansın ki, etdiyi dəyişikliyin bir nəticəsi olsun. Lay lay beşik.